çox yenəndə də biz öz hüququmuzu azadlıqlarımızı qoruyabilməliyik. Bizi sadəcə Amerika səfirliyinin qarşısına keçməyə də qoymurlar. Bizi yol keçməyə qoymurlar. Belə şey olar. Bu nə bir abırçılıqdır. Biz hansı dövlətdə yaşayırıq? Hansı hüquq və azadlıqda biz söhbət edə bilərik? Bu nə bir abırçılıqdır? Biz şikayət üçün Amerika səfirliyinə gəlmişik. Bizi onun yanında Ayza ben yine değil, bak da diyebilirim, bak da diyebilirim. Görün ne gün diyabırçılık ve hansı ülkede yaşıyoruz. Bakın, görün hukuk ve azaklıklarımız bize Amerika Seferliği'nin karşısının yanına çekti. Abi Şəhətimiz belədir, qəbul eləmədilər. Suamızı pozurlar. Deməli, dünən suyumuzu, işimizi kəsəndən sonra, düz 12 saatdan sonra təzədən suyumuzu kəsiblər, indi yəqin ki, geri qaydanda işimiz də olmaz. Evlərimizdə söküblər qanunsuz surətdə. Bir neçə qonşunun da evini qanunsuz surətdə heç bir məhkəmə qərarı olmadan, heç bir qərar olmadan söküblər. Və biz Amerika səfirliyinə şikayətə gəlmək istədik, bizi heç onun yaxınına da buraxmadılar. Yəni, bax, bu cür hüquqsuz bir dövlətdə yaşayır. Bax, hüquq və azadlıqlarımız bu cür məhv edilir. Görürsünüz ki, güc strukturlarını döküblər, güya ki, polis vətəndaşı qoruyur. 22-2 gəzmək qadağandır. Sən çıxın. Allah polislərlə bizi qoymaz, imkan vermədilər ki, gedirlər şikayətiniz edir. Siz gələcək bildirməzdik ki, bura gəl, onlar başa çıxdırdı, yanları var idi yanımızda. Orada bir dənə BMW gecəyik, qalan şahıdır. Neysə, yaxşı, gedin. Gedin. Onda sən gir, şikayətli sən elə günəndə, əgər sən səfirliyin qabağındasansa, bizim hamımızı qovladılar, buraxmadılar. Hələ mə, bir-bir gedirsə. Diyan Samirdir, birinə yer bir. Hə, Samir. Nəsimin İranın polisidə Nəsimin qabağında diyanmışıq. Hələ sən gedirsən, sənə xəbərləri yox. Hə. Biz burada, bizim başımıza gələn insan hüquq və azadlıqlarının pozulması ilə bağlı, mülkiyyət hüquqlarımızın pozulması ilə bağlı Amerika səfirliyindən müraciət edə bilmişdik. Bizi heç o Amerika səfirliyinin yaxınlığına da qoymadılar polislər və gördünüz ki, başımıza gələnləri. Bizi buraxmadılar. Şikayətiniz nə idi? Şikayətiniz pozulmuş mülkiyyət hüquqlarımızla bağlı, pozulmuş insan hüquqları ilə bağlı, insan hüquq və azadlıqları ilə bağlı şikayət eləmək istəyirdik ki, görürsünüz ki, biz adi sivil qaydada Amerika səfirliyinə şikayətimizi də eləməyə qoymuruq polislər. Adi sivil qaydada biz məktub gətirmişdik, müraciət eləmək istəyirdik. Çünki bizim öz hüquqlarımız, qanunlarımız bizi qorumur və biz demək, ictimaiyyətə açılmaq istəyirik, biz səfirliklərdən kömək istəyirdik. Ona görə birinci növbədə Amerika səfirliyinə başvurmuşdur və bizi iki səfirliyin yanına da buraxmadılar. Biz devlet məmurları tərəfindən zorakılığa məruz qalmışıq. Dəfələrlə şikayət eləmişik, heç kim məhəl qoymadan bizə heç kim fikir vermir, heç kim şikayətimizə cavab vermir. Məhəl qoymadan bizim işimizi kəsirlər, suyumuzu kəsirlər, zəhədə qorxu gəlirlər. Bax, Cavanşir Üsubov, bu işlərə baxan, keçmiş icra başçısı Əziz Əzizov, üzümüzə gülüb, deyir, get kimə deyirsən, deyir. Bax belə. Burada diyandır, gəldik ki, burada diyandır, gəldik ki, burada diyandır. Amma şey biz hissələdik ki, bizi güdürlər, yol boyu bizi güdürlər. Fransa səfirliyi sahildə. Gedin ora. Gedin Fransa,